Salamlarım əziz kanallar izləyiciləri. Günün sonu veriliş efirindədir. Sizinlə mən aparıcınız Xeyal Ərüz olduq. Bu günlərin studiyamızın qonağı media eksperti, mətbuat şurasının idarə heyətinin üzvü Azər Həsrət dir. Biz Azər və ilə Azərbaycanın ruhostanə verilən ev məsələsini müzakirə edəcək. Azər studiyamıza xoş gəlmisiniz. Xoş olun, gördük. Yamisi. Azərbaycan yəqin ə, xəbərdarsınız, yəni bu ay əvvəllərində belə bir məlumat yayıldı ki, jurnalistlərə növbətən dəfə dövlət tərəfindən ev faydalanacaq. Yəni ilk öncə istəyirsiniz buna münasibət bildirəsiz. Əlbəttə ki, könül istərdi ki, ümumiyyətlə jurnalistlərin belə bir ehtiyacı olmasın. Yəni Azərbaycanda ümumiyyətlə dünyanın hər tərəfində biz həmişə arzu etmişik ki, jurnalistlər öz əməklərinin bəhrəsi olaraq özləri bu cür problemlərini həll edəbilsinlər. Amma Azərbaycandakı reallıqlar hələ ki buna imkan vermir. Ona görə də biz 10-15 il bundan öncə hətta sosial problemlərdən biri kimi jurnalistlərin mənzillə təminatı məsələsini də dövlət qarşısında qaldırırdıq. O zaman düzdü və bizi eşitməyə o qədər də meylli değillər, amma cənab prezident İlham Əliyevlə bizim dəfələrlə görüşlərimiz oldu mətbuat şurasının üzvləri olaraq və təbii ki, Əflatun Naməşov da məsələni qaldırdı. Cənab prezident də bu məsələyə bətrə reaksiya verdi və birinci bina tikilərək təhvil verildi. Artıq bu günlərdə bu yaxınlarda iyul ayının 22-sinə hər halda nəzərdə tutub. İkinci bina təhvil veriləcək, jurnalistlərə paylanılacaq. Yəqin ki bu binadan bizim haqqı olan, əməyi keçən həmkarlarımız mənzil alacaqlar. Mə düzdür, müəyyən fikirlər var ki, cəmiyyətdə jurnalistlərə dövlətin ev verməsi normal bir şey deyil, amma biz də reallıqları başa düşürük, nəzərə alırıq və düşünürük ki, Azərbaycan dövlətinin Azərbaycan vətəndaşlarına ev verməsi, yəni jurnalist kateqoriyasından olan vətəndaşlara ev verməsi normal bir şeydir. Burada deməli bir ən çox <coughs> yəni ötən prosesdə də belə olmuşdu. Yəni narazılıqlar olur bölcü evin bölcü məsələsində. İndi də məsələn, burada deməli əsas məqamlardan da biri odur ki, 10 il mətbuatda olmalıdır. Bir də 3 il, yəni eyni mətbəq qurumda işləməli idi. Bu 3 il məsələsinə bir əmma var. Məsələn, insan var ki, 20 ildir ki, jurnalistikadadır. Yəni çox yəni tanınan bir jurnalistdir. Məsələn, 6 ay bundan qabaq bu adam İş tədiyi orqan bağlanıb başqa bir qəzetdə, saytda işləməyə başlayıb televiziyada və yaxud da ki daha yaxşı şərtlərlə təklif alıb gedib ora. Onda belə çıxır ki, amma yəni, bu adamı ev verilməyəcək. Yəni bu adam da evsiz. Yəni bunu bu müddəa, yəni ki, çoxları bildirir ki, yersizdir. Əlbəttə ki, ideal bir seçim imkanı təklif olunmayıb. Yəni mən də o məsələlərla bağlı müəyyən fikirlərin müzakirəsində iştirak eləmişəm. Yəni bizim həmkarlarımız var həqiqətən də 10 il, 20 il, 30 il işləyən həmkarlarımız var ki, doğrudan da son 3 ildə konkret bir yerdə davamlı işləyə bilməyiblər. Bu və ya digər səbəbdən və əslində qalandı onların mənzil alma haqqı daha çoxdur. Nəinki tutaq ki, 10 ildir jurnalistliyə gəlmiş birisi və 3 ildir son 3 ildə eyni yerdə işləyən birisi. Yəni təsəvvür edin ki, 30 il adam işləyir, ev ala bilmir, amma birisi bir gənc gəlib 10 il işləyib, onun 3 ilini bir yerdə işləyib və ev alır. Əlbəttə burada ədalət prinsipinin pozulması üçün imkanlar var. Amma mən bildiyimə görə, baxmayaraq ki, prosestdən kənardayam, yəni içində deyiləm o prosesin. Mən bildiyimə görə o cür halların dəyərləndirilməsi üçün müəyyən addımlar atılacaq. Yəni təbii ki, mənzilləri dövlət verir. Yəni dövlət burada qərar vermə və ümumiyyətlə o məsələni sonadək həll etmə səlahiyyətinə malikdir. Yəni bizim jurnalistlərin, jurnalist təşkilatlarının yaxud mətbuat şurası və s. ayır qurumların əlbəttə ki, təklif vermə, həmçinin tövsiyələr vermə imkanımız var, amma onların nəzərə alıb almaması yenə də müstəsna olaraq dövlətin əlində olan imkandır. O baxımdan mən bildiyimə görə o cür məsələlərla bağlı müəyyən istisnalar yəqin ki, olacaq. Yəni Həqiqətən də 30 ildə adam bir yerdə işləyir, daha doğrusu jurnalist qadadı və son 5 ildə, 3 ildə yaxud 1 ildə iş yerini bu və ya digər səbəbdən dəyişməyə məcbur olub. Təbii ki, müəyyən istisnalar yəqin ki, olacaq. Keçən dəfədə xatırlayırsınızsa, o cür istisnalar olmuşdu və həmin istisnalar hesabına haqqı olub mənzil ala bilməyəcəyi qorxusu yaşayanlar o mənzillərlə təmin edilmişdilər. Ö siz keçən dəfəni xatırlatdınız. Yəni keçən dəfəki bölgünü siz, yəni ədalətə hesab edirsinizmi? Ədalətli deyəndə əlbəttə ki, hər şey ümumiyyətlə nisbidir. Adalet prinsipi özü də nisbi bir şeydir. Bir şey kimin üçün səadətlidir sayılə bilər, başqa birisi üçün ədalətsiz sayılə bilər. O baxımdan mən düşünmürəm ki, keçən dəfəki mənzillərin bölğüsündə 100% yüz ədalət təmin edilib. Yəni ki, kimsə hardasa yaddan çıxıb yaxud hansısa redaksiya haqqı olan bir əməkdaşını deyil, haqqı olmayan bir əməkdaşını irəli sürüb və həmin adam mənzili alıb, tutaq ki, o 10 il, 20 il, 30 il mətbuatda olan adam kənarda qalıb. Yəni belə hallar baş vermişdi. Ona görə də mən düşünürəm ki, bu dəfə keçmiş təcrübədən çıxış ediləcək. Birincisi, ikinci bir tərəfdən də bu dəfə mənzillərin də sayı çoxdur. Eyni zamanda biz nəzərə almalıyıq ki, keçən dəfə xeyli sayda jurnalistimiz mənzillə təmin edilib. Yəni artıq onların mənzil iddiası yoxdur. Ona görə də bu dəfə daha ədalətli bir bölğünün şahidi ola biləcək. Redaksiyalarla bağlı məsələni qeyd etdik. Yəni bu məsələni sırf redaksiyalara həvalə eləmək sizcə yəni, nə dərəcədə doğrudur? Çünki biz görürük ki elə redaksiyalar var ki, məsələn, bu yaxınlarda bir neçə gün bundan qabaq yəni adı çəkmişəm qəzetlərin birində mübahisə oldu, hətta dedilər ki baş redaktor 10 ildən çox işləyən baş redaktor istifa verib daha daha sonra geri qayıtdı. Yəni redaksiyalar daxilində qarşıdurmalara gətirib çıxarır bu. Əgər orada o problemlərlə bağlı mən də məlumatlıyam. Əslində qalanda əlbəttə ki, subyektivizmə yol verən redaksiyalar var. Hə. Yəni ədalət prinsipini bir kənara buraxırlar. Kimsə tanışıdır, kimsə dostudur, kimsə xahiş eliyib və s. prinsiplərinə əsaslanırlar. Əlbəttə ki, burada artıq insanın öz vicdanı mənə elə gəlir ki, önə keçməlidir. Çünki dövlət deyir ki, mən qarışmıram. Siz jurnalistlər özünüz bu məsələni həll eləyin. Yəni bizim qarşımıza bir siyahı göndərin. Siyahı necə göndəriləcək? Dediğiniz kimi redaksiyalarda Artıq o prosesə heç kim qarışa bilmir. Sərf redaksiyanın daxili işidir. Sadəcə olaraq o komissiya qurulmuş komisiyanın bir üzvü gedib o iclasda iştirak eləyir. Baxır, iclas qayda-qanun çərçivəsində keçirilirsə və səs verməsi və s. yerindədsə qarışa bilmirlər. Siyahı gələcək. Siyahı da komissiyada nəzərdən keçirildikdən sonra ümumilikdə bütün siyahılar nəzərdən keçirildikdən sonra heç kimin adı oradan çıxarılmadan Həmin siyahılar göndəriləcək prezident administrasiyasına. Orda artıq dövlətin həmin siyahlar ə, üzərində işləmə imkanı var. Təbiidir ki, onlar da müəyyən məsələlərdə, tutaq ki, ə, ola bilər ki, biləcəklər ki, hansısa bir jurnalistin 3 dənə evi var, amma birini də almaq istəyir, adı burda gəlib. Yəni də ki, hansısa səbəbdən jurnalistikada o stajı vəsaitə məsələlər problemlidir və s. bu cür şeylər araşdırılacaq. Təbiidir ki, dövlət Son qərarı dövlət verəcək. Yəni biz orada qərar vermə imkanına malik deyilik. Siz Məclis şurası idarə heyətindən özünüzsünüz. Yəni bu məsələlərdə, məsələn, bu müəyyən olundanda belə bir mexanizm, məsələn, təşəbbüs oluna bilərmi ki, məsələn, redaksiyalara məsələn bildilə bilərmi ki, bu adam olmamalıdır və ya da bu yəni siz özünüz məyən o çətin e, yəni orada daha təcrübəli <laughs> insanlar deyən ki 20 il 30 il mətbuatda olan biz insanlar. Siz nə tərdir? E, Tutarcə o təcrübə ola bilər. Yəni mətbuat şurasının üzvlərinin hamısı təcrübəli insanlardır. İstər e, medianı təmsil edənlər, istərsədəki başqa sahələri təmsil edənlər. Sadəcə olaraq biz redaksiyaların içinə qarışa bilmərik. Yəni mətbuat şurası olaraq. Qaldı ki e, bu prosesdə əslində mətbuat şurasının da elə bir rolu yoxdur. Çünki komissiya qurulub, üçtərəfli komissiya kütlə 2VDF-nin nəzdində. O komissiyada mətbuat şurası 3 nəfərlə təmsil olunur. O 3 nəfərdən birı Aflatun Amaşod, digəri isə 2 nəfər əməkdaşdır. Yəni mətbuat şurasının üzvlərinin bütövlükdə o prosesdə iştiraki yoxdur. Mətbuat şurasının özünün də bütövlük olaraq orada iştiraki yoxdur. Sadəcə üçtərəfli komissiyada iştirak eləyir. Həmin komissiyanın üzvləri son qərarları verəcəklər. Yəni o bütün o iclaslarda iştirak etmək, protokolları toplamaq, siyahıları toplama və s. məsələlərində. Yəni biz sadəcə olaraq kənardan nəsa fikrimizi deyə bilərik. İctimai rəydə müzakirələrdə iştirak edə bilərik. Yəni o, qalan mənələ, proseslərə biz heç bir formada müdaxilə edə bilmərik. Amma siz sual qoyursunuz. Necə etməli ki, daha mükəmməl bir sistem ortaya çıxsın? Bunu müəyyənləşdirmək həqiqətən çox çətin məsələdir. Çünki iddialı adamlar çox Yəni jurnalist kədə olub, mənzilə iddia edənlər çoxdur. Düzdür, həmin adamların böyük əsəriyyətinin bəlkə də heç mənzilə ehtiyacı yoxdur. Amma iddia eləyir. Kimisi deyir ki, oğluma toy eləmək istəyirəm, kimisi deyir mən yaşlanmışam, 70 yaşa çatmışam, mən bundan sonra haçan mənə ev veriləcək, oy, bu dəfə verilsin. Halbuki baxırsan ki, ehtiyacı yoxdur. Yəni 70 yaşındakı bir insanın zaten mənzillə təmin olunub yaşayır. Çox nadir hallarda elə adam tapmaq olar ki, 70 yaşında evi olmasın. Yahuddakı gənclər ortaya çıxır ki, biz gəncik, biz istəyirik ayaqda duraq, öz mənzilimiz olsun, biz daha yaxşı şərait istəyirik və s. Ona görə də həmin siyahıları ələk-vələc etmək, süzgəcdən keçirmək, onları ümumiyyətlə optimal bir şəkildə təqdim etmək çox çətin məsələdir. Mexanizmin işlənib hazırlanması ilə bağlı. Mənə elə gəldi ki, növbəti illərdə də yəqin müəyyən addımlar atılacaq. Bilirsiniz ki, Əvlatun Əməşov bu gün açıqlama verdi. Yəni dövlət üçüncü bir binanın təməlini atmaq fikrindədir. Yəni, ə, yəqin ki, iyulun 20-sində ikinci bina təhvil veriləndən sonra elə bəlkə də həmin gün üçüncü binanın təməli atılacaq. Necə ki, birinci bina təhvil verilən gün ikinci binanın təməli atılmışdı. Yəni əslində qalanda mən düşünürəm ki, Azərbaycanda evlə təmin olunması zəruri sayılan jurnalist təbəqəsi elə də çox deyil. Jurnalistlərin sayı elə də çox deyil. Çünki əksərən aparıcı jurnalistlərin imkanları yaxşıdır. Yəni baş redaktorlar, Hansa televiziyaların işçiləri və s.yə, yəni yerdə qalan bir zəhmətkeş kəsim var ki, onlar birbaşa da vicdanla jurnalistiyaya xidmət edirlər. Ələyərlikdən uzaqdılar, rüşvət almırlar, korrupsiyaya addaları bulaşmayıb. Yoxud da yox, bizim reket dediyimiz fəaliyyətlərlə məşğul değillər. Həmin adamlar təmiz alınlarının ağıyla vicdanla çalışıb jurnalistikada pul toplayıb ev almaq istəyirlər ama Azərbaycan şərtlərində bu indiki halda mümkün deyil. Mən də ona görə düşünürəm ki bu mənzillərin jurnalistlərə təqdim edilməsi ümumi işin xeyrinədir. Bəlkə də bu mümkün deyil ama jurnalistika yəni öz hesabına pul qazanmaq, ev almaq, maşın almaq və bu kimi imkanları genişləndirmək ama dünyanın əfsər ölkələrində yəni jurnalistika çox gəlirli bir sahədir. Yəni O, o həmin ölkələrdə jurnalistlər heç kimə belə deyə də nə dövlətdə deyirlər əlbəttə. Bizdə də yəni ki ölkəmizin belə deyək. Mən sizə neft ölkəsi misal çəkdim də neft əslində qalandı o neftin bizim jurnalistika fəaliyyətimizə daxili yoxdur. O ümumi rifah halının ümumi, yaxşılaşdırılması rifah üçündür. Yəni CNN-də bir Larry King vardı, indi Russia Today-də işləyir. Yaşlı bir jurnalistdir. Bu adam ə, ildə 7 milyon dollar maaş alırdı. CNN-la. Yəni fantastik rəqəm da bizim üçün. 7 milyon dollar buna verilirdi. Niyə verilirdi? Çünki CNN-in gəlirləri belə bir pulu ödəməyə imkan verir. İndi tutaq ki, Kristian Amanpour CNN-də işdir. Işte, ayda 2 milyon dollar maaş alır. Ayda 2 milyon. Ayda 2 milyon dollar. Yəni fantastik rəqəm da bizim üçün. Doğurdan fantastik idi. Bəlkə də bütün Azərbaycan jurnalistlərinin aylıq maaşı o qədər eləmir yahudda eliyirsə də ona bənzər bir şeydir. Yəni niyə? Çünki o adamların, o kütləvi informasiya vasitələrinin buna qədər keçdiyi böyük bir yol var. Onlar yəni təsadüfən belə gəlib imkanlara sahib olmayıblar. Reklam bazarı şərtləri var, ölkənin iqtisadi gücü şərtləri var. Amerika Birləşmiş Ştatları hər halda Azərbaycanla təbiqi ki müqayisə olunacaq deyil. Ondan savayıda onların auditoriya məsələsi var. CNN-a dünyanın elə bir ölkəsi yoxdu ki, baxılmaz. Şimali Koreyaya çıxmaq şərti ilə. Yəni bütün dünyada sənə baxılır. İngilis dilinə baxılır və dünya da baxır. Təbii idi ki, orada işləyən jurnalistə 2 milyon dollar maaş verə biləcəklər. Amma Azərbaycanda auditoriyamız balacadır. Niyə? Çünki bizim dilimiz Azərbaycan dili ən yaxşı halda Türkiyəyə çıxa bilər. O da yeterli deyil ya yəni, Türkiyənin də tamamını əhatə edəcək qədər deyil. Auditoriyamız balacadır. İkinci bir tərəfdən test izidiririk ki, deyirlər dövlət şərait təmin etsin ki, jurnalistlər öz hesablarına evə alsınlar. Dövlət nə etməlidir? Dövlətin vəzifəsi kütləvi informasiya azadlığını təmin etməkdir. Dövlət deyir ki, buyurun, meydan açıqdır, qəzet buraxın, jurnal buraxın, bilmirəm televiziya fəaliyyəti ilə məşğul olun və s. düzdür? Efirə çıxmaq üçün lisenziya almaq biraz problemli məsələdir Azərbaycanda. Yəni sizin də bir kanalınız var, siz efirə çıxa bilmirsiniz. Siz internet üzərindən yayımlanırsınız. Tamam, buna ki dövlət qarışmır. Dövlət deyir yayımlayın. Bəlli təbii ki, qaydalar və qanunlar çərçivəsində. Bunu edirsiniz və pul qazanmaq, nə qədər qazanmaq, necə qazanmaq artıq öz işinizdir. Yeni texnologiyaları yüksək səviyyədə təmin etmək, tətbiq etmək. Eyni zamanda da jurnalistlərin öz zəhrində davamlı işləməsi Məsələn mən özümdən misal çəkməyi o qədər də xoşlamıram, amma özümlə bağlı deyirəm. 20 ildən artıqdır mən jurnalistıyam. 23 ildir üst üstə gələndə. 94-cü ildən bu tarafa. Yəni mən o ə, pulsuz işləyən vaxtlarım olub mənim. Mən Azadlıq qəzetində pulsuz köşe yazıları yazmışam. Yaxud ona qədər Olaylar agentliyində işləmişəm. Ona da pulsuz deməy olardı. Xəbər servis agentliyində işləmişəm. Ona da pulsuz deməy olardı. Yəni o pul pul sayılacaq qədər deyildi. Bilirsiniz necə? Yəni gündəlik çörəyə güclə çatan puldu. Amma bu günlər nədir? Mən o dövrdə jurnalistikanın əlifbası ilə məşğuldumsamsa, bu günləri mən jurnalistikanın əlifbası ilə məşğul deyiləm ki. Mən 4 dildə yaradıcılıqla məşğulam. Yəni 4 dildə jurnalistika fəaliyyəti ilə məşğulam. Eyni zamanda mənim beynəlxalq səviyyəyə çıxma imkanlarım var. Yəni o beynəlxalq səviyyəyə çıxmaq nə deməkdir? Əlavə gəlir imkanlarıdır. Ondan sonra yeni texnologiyaların tətbiqində mən bütün gücümü qoydum. 99-cu ildən üzübəri Azərbaycanda yeni texnologiyaların mediada tətbiqi sahəsində, yəni mən hər şeyi mənimsəmişəm. Mən sizin kimi oturub burada kameralar çəkə bilərəm. Mən e, orda montaj da eləyə bilərəm. Səs də yaza bilərəm, yaxud mən götürüb qəzetdə yazı da yaza bilərəm. Televiziyada aparıcılıq, elə, radioda aparıcılıq eləyə bilərəm. Baxın, universallaşmaq lazımdır. Biraz o pul qazanmaq üçün əlavə imkanlar qazanmaq lazımdır. Bax, qazanmaq üçün nə edəməli lazımdır? Öz üzərində işləməlisən. Yəni bizim jurnalistlərimiz nə deyir? Əksərən deyir ki, mən gəlmişəm, 10 il işləmişəm, filan yerlər. Mən deyirəm ki, siz, əziz həmkarım, gəncsiniz. Bu 10 ildə hansı uğurlarınız var? Deyir ki, mənə tapşırılan işi yerinə yetirirəm də vicdanla. Jurnalistika sənət tapşırılan işi vicdanla yerinə yetirməklə bitmir. Jurnalistika axtarışdır, yenilikdir, özlərində işləməkdir, dünya ilə ayaqlaşmaqdır. Bunu edə bilməyən minlərlə insan bu günləri jurnalist adına iddia elir və həmin adamlarının böyük çoğunluğunu bu gün mənzil almağı istəyir. Bax, problem bundadır. Ona görə də mən düşünürəm ki, dövlətin burada bizə əl uzatması təbii idi ki, yerinə düşür, amma gələcəkdə mən arzu edəcəm ki, dövlət bu prosestdən çəkilsin. Yəni jurnalistlər elənsin, seçilsin, irəli getsin. Bu gün Azərbaycanda yüksək maaş alan jurnalist təbəqəsi də az deyil. Oxtediz dövlət yəni siz hesab etmirsiniz ki, dövlət e, belə deyək də bu işdə yəni maraqlı deyil. Yəni müstəqil jurnalist, hansısa kəsiblər, yəni müstəqil jurnalistika olsun Azərbaycanda. Çünki elə media or orqanları var ki, məsələn, onlar deyirlər ki, biz reklam ala bilmirik. Reklamı məsələn konkret tapşırıqlarla alıb monopoliyası var. Monopoliyası var. Ə konkret deyək ki, iş adamları məsələn bu və ya digər Bütün informasiya vasitəsinə reklam verərkən siyasi seçim eləyir. Bəl, bəl. Elə bir məsələlər bəl, bəl. var. Yəni düşünürlər ki, bu, bu televiziyaya yaxud bu qəzetə reklam versəm kiminsə xoşuna gəlməyə bilər. Bəl, bəl. Bütün bunlar normal şeylərdir. Bizim Azərbaycanda anormal görünür, amma normal şeylər. Sizi əmin edirəm ki, CNN-də, New York Times-da, Washington Post-da eyni qaydada işləyir. Sadəcə olaraq onların bazar böyükdür, alternativləri çoxdur. Ona görə ayaqda dura bilirlər. Yəni New York Times qəzeti ilə bağlı deyim, 1998-ci ildə biz Amerikada New York Times-ın redaksiyasındaydık. O vaxtda Azərbaycanın dövlət büdcəsi 1 milyard dollara çatmırdı 98-də. Biz sadəcə hər şeylə maraqlanan adamlar idik. Yəni bizim üçün maraqlı idi Amerika mediyası. Sual verdi ki, sizin illik dövrəyəniz nə qədərdir New York Times? Dedilər 3 milyard dollar. Bir qəzətin illik dövrəyəsi 3 milyard dollar. Azərbaycan dövlət büdcəsi 1 milyarda çatmırdı. İndi təbii ki, o böyük imkanlar dənizində onlar ayaqda dura biləcəklər. Yəqin ki, indi də büdcələrimiz bizim büdcəmiz. İndi yəqin çoxdur. ki 30 milyarddır. İndi mən dəqiqləşdirə bilərəm, amma yəqin ki 3 milyard deyil, o bir mənalıdır. Də daha çoxdur. Bir şey ki, bir qəzetin bir ə, bizə göstərdilər, bir bazar günü çıxan nömrəsi bir nüxsəsinin çəkisi 6 kqdır. O 6 kqın 80% reklam Təsəvvür eləyirsiz nə deməkdir? Artıq bir nüsxədən onlar milyonlarla, 100 milyonlarla pul qazana bilirlər. Niyə? Çünki reklam o qədər boldu ki, məcburdular qəzetin səhifələrinin sayını artırsınlar. Yəni alırsan əlində normalda New York Times qəzeti yarım kilodan az gəlmir. Bir bir nüsxəsinin çəkisi Bizdə var mı yarım kiloq qəzet? Yoxdur. Yəni söhbət nədən gedir? Bizim Azərbaycanda o monopoliyə dediyiniz, yaxud siyasi seçim dediyiniz, dövlətin hansısa məsələlərə müdaxilə əslinə qalanda, burada nədir? Burada kütlənin informasiya vasitəsi özü düşünür ki, mən seçimimi elə edim ki, ayaqda dura bilim. O tərəfdən reklam verəndə düşünür ki, mən seçimimi elə edim ki, mən də ayaqda dura bilim və ziyan gəlməsin mənə. Ona görə də reklam məsələsində bazar axı seçim imkanları çox deyil. Çox olmadığından görə 3, 5, 10, 15 ki arasında seçim edirlər. Ona görə də xırda, biraz zəyif, biraz imkanları az olanlar kənarda qalır. Təbii ki, onlar reklam hesabına heç nə qazana bilmirlər. Amma mən həmin kütləvi informasiya vasitələrinə demişəm ki, sizə təklif ediriklər ki, məsələn, Google AdSense istifadə etsinlər. İnternet üzərindən ayrı-ayrı reklam xidmətləri var. İstifadə etsinlər. Yəni siz nə edə bilərsiniz? IP ə, deməli, sayını artırmaqla auditoriyanızı genişləndirə bilərsiniz. O geniş auditoriya hesabına Google AdSense-in və yaxud da ki, Yahoo-nun yaxud başqalarının reklamlarından istifadə etməklə qalan pul qazana bilərsiniz. Bunu etmək üçün nə lazımdır? Yeni texnologiyaları mənimsəmək lazımdır. Yəni beyinlə işləmək lazımdır, qol gücünə deyil. Bax, insanlarımızın çoxu beynlə işləməyə üstünlük vermirlər, qol gücünə. Deyirlər ki, dövlət bizə şərait yaratsın. Dövlət nə ilə məldir? Gəlib sənə maaş verməli deyil ki. Dövlət deyir ki, mən qarışmıram, get qəzetini buraq. Şikayət eləyiriki, dövlət bu qəzet kağızının qiymətini qaldırır. Dövlət deyir, mən qaldırmıram onun qiymətini. Mən heç qarışmıram o işə. Hansısa bir iş adamı gətirir, sənə satır. Bu sizin aranızda olan məsələdir. Liberal bazar iqtisadiyyatı dövlətin bu proseslərə qarışmasını əngəlləyir. Ağə biz hamımız çığırırdıq ki, ölkədə liberal bazar iqtisadiyyatı olsun. İndi var. Varkəndə dövləti qınıyırıq ki, dövlət niyə buna müdaxilə etmir. Bax biz eləlik ki, qalmışıq 2 seçim arasında, hansı tərəf xoşumuza gəlirsə, onu eləməyə də dövləti cəlb eləmək istəyirik. Amma dövlət də deyir ki, mən sizə qarışmıram. Hüququnuz pozulsa, hansısa probleminiz, dövlətdən aslı probleminiz həll edilməsə, o zaman mənə müraciət edin. Biz də demişik ki, sosial problemlərimizin həllində biz dövlətimizin məsələyə əl qoymasını istəyirik. Dövlət də deyib ki, başda. Mən sizə ev tikirəm. Mən sizə qəzet kağızını tutaq ki, əlavə dəyər vergisindən azad eləyirəm. Yaxud borclarınızı bağışlayıram nəşriyata. Yəni dəfələrlə nə olub ki, bu prosesdə? Və yaxud da ki, kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondu quraraq sizə əlavə pul da verirəm ki, ayaqda dura biləsiniz. Və bu zaman nə deyirik? Deyirik ki, dövlət medianı satın alır. Medianı şirinləşdirir, öz tərəfinə çəkir. Amma elədirmi doğrudan? Gəlin baxaq. Əvvəlki binada mənzil alan çoxsayda həmkarlarımız var. Kəskin, radikal mövqeyi olan həmkarlarımız var ki, həmin adamlar həmin möqdədə də qalırlar. Dövlət heç bir formada onlara toxunmur da, dəmirdə heç nə tapşırıq da vermir ki, sizə axı mənzil vermişəm, biraz yumuşalın filan. Adamlar Əvvəl nə idilərsə, elə indi də oldular. Oldu Azərbaycan, bizə yaradan infer vaxtı burada sona etdi. Studiyamıza gəldiyinizə görə sizə öz münəttərimu bildirirəm. Sağ olun, hörmətli izləyicilər. Olun. Növbəti görüşlərdədir.